Ermənistan Qazaxın anklav olmayan 4 kəndinin, Bağani Sayrım, Qızıl Hacılı, Aşağı Əskipara və Xeyrimlinin qaytarılması və sülh sazişinin imzalanması məsələsində sürüşkən mövqeyinə qayıdıb. Paşinyan ötən ay Tavuşa səfəri zamanı kəndləri qaytarmasaq müharibə olacaq və delimitasiyanı Tavuşdan başlaya bilərik desə də, onun müavini delimitasiya üzrə komissiyanın sədri Mixail Qriqoryan dünən parlamentin qapalı iclasında bundan imtina edib. Qriqoryan bildirib ki, delimitasiyanın Tavuşdan başlanması ilə bağlı yekun qərar yoxdur. Həmin bölgədə delimitasiyaya başlamaq qərarı fundamental məsələlər üzrə konsensus əldə ediləcəyi təqdirdə verilə bilər. Bunlar təhlükəsizlik, sosial məişət və hüquqi məsələlərdir. Bu açıqlama erməni ictimai rəyindəki gərginliyi azaltmağa hesablanmış kimi görünsə də, İrəvanın Bakıdan zəmanət istədiyi məsələlərin olduğunu Paşinyan da açıqlamışdı. İrəli sürülən hər üç məsələnin hədəfi var. 4 kənd qaytarıldıqdan sonra sərhəd bölgəsində ermənilərin yaşadığı bir sıra məntəqə ordumuzun nəzarəti zonasına düşə bilər. Təhlükəsizlik istəyinin bununla bağlı olduğu istisna deyil. Ermənistanın şimal hissəsində bir sıra yol infrastrukturunun eləcə də ermənilərin otlaq və əkin sahəsi kimi istifadə etdiyi bölgələrin Azərbaycan ordusunun nəzarətinə düşməsi gözlənilir. Sosial məişət istəyi bununla bağlı ola bilər. Hüquqi məsələ isə İrəvanın güzgü prinsipi. Qoşunların geri çəkilməsini legitimləşdirmək və delimitasiya prinsiplərini sülh sazişinə daxil etmək məqsədindən qaynaqlanır. Sərhədin bu istiqamətində delimitasiya rəsmiləşərsə, digər hissələrdə də eyni prinsip tətbiq ediləcək ki, bu xəritələr məsələsini arxa plana keçirir. Eyni zamanda anklavlarla bağlı məsələ sual altına düşür və İrəvan 4 kənd qarşılığında qoşunların geri çəkilməsi prinsipini qəbul etmək istəyir ki, bu da ordumuzun strateji yüksəklikləri itirməsi ilə nəticələnə bilər. Görünür, Bakı İrəvanın bu istəklərini qəbul etmədiyi üçün erməni rəsmilər məsələni dalana salır. Alen Simonyanın delimitasiya məsələləri ilə bağlı razılığa gəlinməsə, Azərbaycanla heç bir sənəd imzalanmayacaq açıqlaması da bundan xəbər verir. Və Ermənistanın delimitasiyanın hansı prinsiplərə uyğun aparılacağı sülh sazişinə daxil edilsin mövqeyinə qayıtdığını göstərir. İrəvanın mövqeyini sərtləşdirməsi Brüsseldə keçirilən görüşdən qaynaqlandığı istisna edilməməlidir. Mümkündür ki, Ermənistan həmin görüşdə şifahi də olsa təhlükəsizlik və siyasi dəstək ilə bağlı müəyyən zəmanətlər alıb və bundan Azərbaycanla danışıqlarda əlini gücləndirmək məqsədi ilə istifadə etməyə çalışır. Belə yanaşma isə təkcə sülh sazişini arxa plana keçirmir, həm də anklav olmayan 4 kənd ətrafında hərbi eskalasiya ssenarisini ön plana çıxarır.